Bakıda bugün gecə saatlarında 5 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Bakı dairəvi yolunun Yasamal rayon ərazisindən keçən hissəsində Hyundai markalı minik avtomobili ilə qarşı tərəfdən gələn Kamaz markalı yük maşını toqquşub. Qəza nəticəsində minik maşınının sürücüsü və avtomobildə olan 4 sərnişin ağır bədən xəsarətləri alıb. Hadisə yerinə dövlət yol polisi əməkdaşları cəlb olunub, araşdırmalar başlayıb. 40-50 heç gəlməzdim. Mən yuxarıdan gəlirdim. O maşın da aşağıdan. Bir də gördüm, çıxıb mənim yoluma, məndən baş-başa gəlir. Bilmədim, başı nəyə qarışmış, nə oldu. Son momentdə hiss elədi, çəkdi, çatdıra bilmədi. Gəldi, girdi maşının altına.